Çevrə perimetri 42 olan ABC üçbucağının tərəflərinə M, N, K nöqtələri ndə toxunur. BC tərəfinin uzunluğu 16 olarsa, AM parçasının uzunluğunu tapın. Bilirik ki, çevrə xaricindəki nöqtədən çevrəyə çəkilən toxunanlar bərabərdir. Deməli AM AK-ya bərabərdir. CK CN-ə bərabərdir. BM də N B-nə bərabərdir. Və verilən hissələri kiçik a b və c hərfləri ilə işarə etsək, deməli üçbucağımızda 2a + 2b + 2c = 42 olar. Buradan a + b + c = 42-nin yarısı 21 alarıq. Bizə b ilə c-nin uzunluğu verilmişdir, yəni cəmi 16 olar. Buradan da a-nı tapa bilərik. Deməli a da bərabərdir 21 - 16, yəni 5. a-n parçasının uzunluğu 5-ə bərabərdir.